Aziz müştərilərimiz, salam aleyküm hərkəsə. Yeni bir mənzildən hamınızı salamlayıram. Bugün Yeni Yasamalda tam mərkəzdə satışa çıxmış qanuni 3 otaq əşyalı satılan bir mənzil sizə təqdim edəcəm. Videonun sonuna kimi izləməyi, videonu bəyənməyi, sonda da fikirlərinizi bölüşməyi unutmayın. Zal hissəsindən başlayaraq təqdimata başladım. Gözəl belə bir zal var. Şəhərə mükəmməl bir dənə panoraması var. İstəyirəm mən ilk öncə sizə bir dənə panoramanı göstərim. Qeyd edeyim, nə mansartdır, nə axırıncı mərtəbədir, yəni bunlar deyil. Üstündə hələ 2 dənə yaşayış var. Bir dənə zalı və s. göstərim sizə. Zalı ətraflı olaraq çəkəcəm. Kondisioner və s. bütün elektronikası var. Ev demək olar ki, tam əşyalı satılır. Bir dənə zəhmət olmasa panoramaya baxın. Dəyərli izləyicilərimiz, birbaşa şəhərə mükəmməl belə bir panoraması var. Harada yerləşir? Yeni Yasamalda tam mərkəzdə bizim marketin, Bravo'nun düz yanında. Şəhərin binalarıdır, düz ondan üzbəri hissədə bizim market, Bravo olan hissədir. Tam mərkəzdə yerləşir, dəyərli izləyicilərimiz. 124 kvadrat metr qanunu 3 otaqdır, 18 mərtəbəli binadır, 16-cı mərtəbədə yerləşir, 2 dənə sürətli lifti mövcuddur, qazlı kutsalı binadır, mənzilimizin də kutsası hal-hazırda əldədir. Deməli, 124 kvadrat qanuni 3 otaq əşyalı bir mənzildir. Mənzildən sadəcə 2 dənə elektronika götürüləcək. Qalan hər şey mənzildə qalacaq. Gördüyünüz kimi, zal hissəsini sizə təqdim elədim. Geniş belə bir zalı var. Qəşəb bir dənə bağlı çıxıraq qoyulub. Kondisionerdir, stol-stuldur, divandır. Yəni, demək olar, döşəməsi də parkettir. Evdə təmizlik işləri görülməyib. Evdə çoxdan da yaşayış yoxdur. Ona görə biraz tozdur, ona görə üzr sayın. Bir də bir çox işıqlar yanmır. İstəyirəm giriş hissəsini sizə təqdim edeyim. Bura mənzilimizin giriş hissəsidir. Qaranlıqdır, ona görə üzr sayın. Bir çox işıqlar yanmır. Qeyd edeyim ki, burada olan işıqların hamısı sensorlıdır. Bu hissədə də, yəni ev sadəcə lamıçıqlar yoxdur, ona görə hal-hazırda yanmır. Damafondur, internetdir, telefon xəttidir, hamısı mövcuddur. Burada da böyük belə bir kondisioneri var, gördüyünüz kimi. 2 dənə hal-hazırda kondisioneri sizə göstərdim. Giriş hissəsində belə bir prixoriş mebeli yığdırılıb, dəhliz mebeli. İstəyirəm keçin indi sizə mənzilimizin sanuzelini təqdim edeyim. Tam təmiridir, gördüyünüz kimi. Yeni Yasamalı tam mərkəzindədir. Çox sakit bir kompleksdir. Ana yolun düz qırağındadır, tam mərkəzdir. Bütün avtobuslar, şəhərə çıxan avtobuslar evimizin düz yanından keçir. Evin yanında bağça, məktəb, iri market, 24 saat işləyən aptek və s. hər şey var. İnfrastrukturda söz yoxdur. Burada şkulka yerləşdirir. Buranı da qeyd edeyim ki, gördüyünüz kimi işığı sensorlıdır. Sadəcə hal-hazırda yəni onları söndürmüşük, yəni videoda problem yaratmasın deyə. Yəni, evdə sensor işıq sistemi də mövcuddur. Yəni, hərəkət zamanı avtomatik olaraq yanır. Özünüz söndürə də bilərsiniz həmin sistemi. Burada da belə bir şkaf yığdırılıb. Burada isti poldu, dəyərli izləyicilərimiz, isti sistemimiz də kombidir. Keçək mənzilimizin sanitar qoşağını sizə təqdim edeyim. 2 dənə də əlavə otağımız var, onları da təqdim edəcəm. Panoraması möhtəşəmdir, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi, işıq avtomatik yandı, sensorlandı. Burada da belə bir aksesuarlarına tam olan sanitar qovşağımız var. Yeni Yasamalı tam mərkəzində ideal bir qiymətə verilir. Qiymətini sizə qeyd eləmək istəyirəm elə indidən. Dəyərli izləyicilərimiz, yəni hal-hazırda əşyasız qiymətinə demək olar, əşyalı şəkildə verilir. 164.000 start qiymətdir mənzilimizin. Qanunu 3 otaq 164.000 start qiymət. Başdan da demək olar sizə dediyim. Burada zal hissəsi. İndi keçək mənzilimizin isə otaqlarını təqdim edeyim. Yeni Yasamalda bizim market və Bravo'nun düz yanında yerləşir. Ana yolun düz qırağındadır. Şəhərə möhtəşəm panoraması var. 18 mərtəbəli binanın 16-cı mərtəbəsindədir. Dəyərli izləyicilərimiz, burada da işıq yanmır. Ona görə üzrünüz sayın. İşıq sistemi tamamilə bərpa olunduqdan sonra tamamilə yəni başqa bir arası olacaq mənzilimizin. Burada da belə şkaflar yığdırılıb. Biraz səliqəsiz şəkildədir. Tozludur və s. silinməyib. Həm də qaranlıqdır. Burada yataq otağıdır. Ölçülərinə söz yoxdur. Belə bir divarda da şəkilimiz var. Yəni, evə əl gəzdirildikdən sonra, bura qəşə bir pərdə qoyulduqdan sonra təbii ki, arası tamamilə dəyişəcək. İstəyirəm sizə göstərəm belə mebellərini və s. Baxın. Yeni Yasamalda bizim market və Bravo olan hissədə yerləşir. Arxasındadır. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində. Üstündə də 2 dənə yaşayış var. Kompleksdir, yaşayış kompleksidir. Buradan da belə gözəl panoramamız var. 124 kvadrat metrdir. Günəş birbaşa mənzilimizin içərisinə düşür hər tərəfdən. Bütün otaqlarına günəş düşür. Döşəməsi parkettir. Əşyalı şəkildə satılır. Sadəcə 2 dənə elektronika götürüləcək. Qalan hər şey qalacaq.
zalım və s. göstərdim. Keçin indi dəyərli izləyicilər sizə mənzilimizin mətbəx hissəsini göstərəm. Burada mətbəx hissəsidir. Mətbəxdə də məlum məsələ işıqlar və s. yanmır. Bir daha qeyd edirəm. Burada mətbəx hissəsi, mətbəxdən belə bir gözəl eyvanımız var. Bayaq zaldan çıxdığım eyvan sadəcə bu mənzilə aiddir. Yəni alt və üst qonşuların heç birində o eyvan yoxdur. Ev sahibi xüsusi olaraq vaxtını özü üçün düzəldib. Burada da belə şkaflarımız var. Gördüyünüz kimi dən şkaflar var. Panoramada, həmin panoramada birbaşa şəhərə. Dənizə kimi görsənir dəyərli izləyicilər, göstərim sizin üçün. Yəni, baxa bilərsiniz. Yeni Yasamalın tam mərkəzidir. 164 mində super qiymətdir. Yəni bazarı bilənlər özü dəyərləndirəcək bu qiyməti. 164 min manat bizim başlanğıc qiymətimizdir. Keçək sonuncu otağı da sizə təqdim edeyim. Burada uşaq yataq otağıdır. Yəni uşaq deyir, amma bura çox böyük otaqdır həqiqətən. Gördüyünüz kimi çox böyük şkaflar yığdırılıb. Burada uşaq yataq otağıdır. Buranın da panoraması yenə şəhərədir. Çəkmək istəmirəm. Qısa olaraq göstərim. Stil sistemini görürsünüz, radiatorun vs. Yəni, mənzili sadəcə təmizləyirsiniz, pərdələrini taxırsınız, yaşayırsınız. Başqa heç nə demək olar, almağa ehtiyacı yoxdur. Bir-iki dənə şey alacaqsınız, füsur. Tam hazır vəziyyətli yeni yasamalı tam mərkəzində qanunlu 3 otaq 124 kvadrat metr əşyalı şəkildə satılan mənzili sizə təqdim elədim. Bizim market və Bravo'nun düz arxasında yerləşir şəhərin mükəmməl panoraması var. Mənzilimizin başlanğıc qiyməti 164 min manatdır. Mənzil haqqında ciddi fikir olan şəxslərə endirim olunacaq. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.